Salam hörmətli kanal izləcilərimiz. Mən sizə bu günləri Xırdalanda prospekt yolunun tam yanında yerləşən 6 mərtəbəli binanın 5-ci mərtəbəsində gözəl bir mənzil təqdim edəcəm. Mənzilimiz çox gözəl, təmir olunub. Mənzilimiz tam əşyalı satılır. Diqqətlə baxın, axıra qədər videomuzu dinləyin ki, bütün məlumatları mən videoda deyəcəm. Tam əşyalı. Bura mənzilimizin qonaq otağıdır. Ən çıx qalətdən də göstərirəm. Geniş böyük bir qonaq otağı var. Mənzilimizin ümumi sahəsi 92 kvadratdan ibarətdir. Bura mənzilimizin eyvanıdır. Gördüyümüz kimi Ariston da qoyulub, kombi də qoyulub. Qazın sayğacı görürük burda məktəbin yaxınlığındadır. Bütün marşrutlar gördüyünüz kimi binanın qarşısına keçir və Heydər Əliyev prospektidir. Belə gözəl bayraq baxışı var. Mənzilimizin qiyməti olacaq tam əşyalı 90.000 manat. 92 kvadrat, tam əşyalı, əşyalar da gördüyünüz kimi bahalı əşyalardır. Qiymət 90.000 manatdır. 92 kvadrat. Sənədimiz hal-hazırda şirkətin müqabiləsidir. Qısa yaxın müddətdə olacaq. Burda gördüyümüz kimi gözəl belə bir bir xoji yığılıb. Bütün burda mebel dəstləri, yeni mebel dəstləridir. Burda yerləşir ikinci otağımız, uşaq yataq otağı. Bir sözlə gör yaşa bir mənzildən ibarətdir. Hər otağın özünün müstəqil pəncərəsi var. Kombi sistem şəklində radiatorlar quraşdırılıb. Polanda da əl işlərini görürük. Burda isə yerləşir mətbəximiz. Mətbəxi də genişdir, oturub durmağa yeri var. Fikirlərinə diqqətlə oturub durmaq üçün böyük bir yeri var. Burda da gözəl bir mətbəx yığılıb və bütün oxucular gördüyünüz kimi var, paltaryan, xaladennik. Çox gözəl bayraq baxışı var. Yerləşmə yeri də çox gözəl bir yerdədir. Məktəbə tam yaxın bir yerdə yerləşir və 2 eyvanı var. Gördüyünüz kimi bu da ikinci eyvanıdır və bayıra baxır. Çox işıqlı bir mənzirdən ibarətdir. Günəş görən bir mənzildir. Dədim qaydada mətbəxində oturdurmaq üçün yeri də var. Bu şəkildə göstərərəm sizə. 6 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Binamız liftli binadır. Gözəl səliqəli lifti var. Yaşayış var. Və burada yerləşir 3-cü otağımız. Gördüyünüz kimi otağı da genişdir, yataq otaqları, burada kondisionerdir dediyim qayda. Bütün otaqlarda nə görülürsə, bütün əşyalar tam şəkildə qalacaq. Tam şəkildə. Burda isə yerəşir sanitar qovşağı yerəşir. Sanitar pavşurlar da gördüyümüz kimi geniş sanitar pavşurlar var. Hər tərəf bütün akslular quraşdırılmış vəziyyətdədir. Və asma tavanla yığılıb. Burada girişdir, giriş qapısıdır. Mənzildə internet xətti var, gördüyümüz kimi. Girişdə də belə bir şkaf yığılır, ayaqqabı yığmaq üçün. Bu da mənzilimizin oldu giriş hissəsi. Hı -hı. Çox gözəl təmir olunub. Dediyim qaydada bina liftli binadan ibarətdir. 6 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir, 2 eyvanla ibarətdir. Kanalımıza abunə olmusunuz, linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Mən bu mənzilinizi sizə göstərməkdə yardımcı olacam. Bugüne bu kadar sağ olun.